Şamaxının Göylər kəndində Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin təşəbbüsü və Yaponiyanın Azərbaycandakı səfirliyinin dəstəyi ilə inşa edilən tibb məntəqəsinin açılışı olub. Çıxış edənlər bildirib ki, Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi fəaliyyətə başladığı dövrdən regionların sosial-iqtisadi inkişafına töhfə vermək məqsədi ilə dövlət qurumları, beynəlxalq təşkilatlar, xarici ölkələrin ölkəmizdə fəaliyyət göstərən səfirlikləri ilə yaxından əməkdaşlıq edərək müxtəlif layihələr və tədbirlər həyata keçirir. Göylər kəndində yeni tibb məntəqəsi açılması da regionların sosial-iqtisadi inkişafına yönəlik layihələrdəndir. Tibb məntəqəsində stomatologiya, ginekologiya, terapiya və pediatriya şöbələri fəaliyyət göstərəcək. Bu, Şamaxıda icra etdiyimiz 7-ci layihədir. Baxış keçirdiyimiz şöbələr insanlara öz tövbəsini verəcək. Vaksinasiya otağı da hazırlanıb. Bu, o deməkdir ki, uşaqlar, valideynlər heç bir əziyyət çəkmədən tibbi xidmətdən istifadə edə biləcəklər. Xəstəxanamız haradasa mənim yaşımdan əvvəl tikilmişdi. Bu çöldür də, 47-ci ildə də mənim yaşımdan əvvəl tikilib. Çox pis vəziyyətdə idi, cəmat əziyyət çəkirdi. Rayonla bizim aramız haradasa 20 km-ə yaxındı. Çatırdı, çatmırdı. Hər cür xəstələr olurdu. Kəndimizdə 10 minə yaxın əhali var, qardaş. İndi bir xəstələnəndə əlimiz çatmırdı rayona gedmək. Nəinki bizim kəndin, qonşu kəndlər də həmişə dədə-babadan bizim kəndə gəlib. Bura gəlib müraciət edib. Burada gözəl həkimlər olub və indi də var. Gözəl stajlı həkimlərdir. Hə, gözəl yoxdur da, yoxdur. Pis vəziyyətdir son illər.